Ermənistan silahlı qüvvələrinin kəşfiyyat diversiya qrupları dövlət sərhədimizi keçib və ərazilərimizdə minalama işləri aparmağa cəhd göstərib. Bu barədə Azərbaycan Respublikası Müdafiə Nazirliyinin saytında məlumat verilib. Məlumatda deyilir ki, mayın 27-sində Ermənistan-Azərbaycan dövlət sərhədinin Kəlbəcər rayonu sahəsində Ermənistan silahlı qüvvələrinin kəşfiyyat diversiya qruplarının fəaliyyəti ilə bağlı daxil olan əməliyyat məlumatına əsasən diversiya qrupları saat 03:00 radələrində dövlət sərhədimizi keçib və ərazimizin daxilində minalanma işləri və təxribat əməllərini aparmağa cəhd göstərib. İlkin məlumata görə, qarşı tərəfin iki kəşfiyyat diversiya qrupu dövlət sərhədimizi iki istiqamətdə keçib. Qruplardan biri 9, digəri isə 15 hərbi qulluqçudan ibarət olub. Kəşfiyyat diversiya qruplarının hərəkəti dərhal nəzarətə götürülüb. Ərazimizdəki təminat və digər keçid yollarında minalanma fəaliyyəti həyata keçirərkən, Azərbaycan ordusunun bölmələri tərəfindən düşmənin hər iki qrupuna qarşı dərhal əməliyyat tədbirləri görülüb.